Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Oxu24.com xəbər verir ki, yoluxma sayının bu qədər kəskin artması ölkədə karantin tədbirlərinin yenidən sərtləşdiriləcəyini gündəmə gətirib. Nazirlər Kabinetinin 30 dekabr 2021-ci il tarixli 419 nömrəli qərarına əsasən peyvəndin ikinci dozasının üzərindən 6 aydan çox keçmiş şəxslərin peyvənd sertifikatı fevralın 15-dən etibarlı hesab edilməyəcək. Bu deməkdir ki, üçüncü doza vaksin vurdurmayan şəxslər bir çox məkanlara daxil ola bilməyəcək. İddialara əsasən, ölkə üzrə yoluxmanın artan tempdə davam etməsi fevralın 15-dən bəzi məhdudiyyətlərin tətbiq edilməsinə səbəb olacaq. Məhdudiyyətlərin arasında ənənəvi təhsilin distant formaya keçməsi də var. Belə bir iddianın nə qədər əsaslı olub-olmamasını dəqiqləşdirmək və mövcud durumda hansı qərarların qəbul edilməsinin doğru olacağını öyrənmək məqsədi ilə tibb elmləri doktoru Professor Adil Qeybulluya müraciət etdik. Ekspert açıqlamasında qeyd etdi ki, hazırda ciddi qapanmalara getmək heç nəyi həll etməyəcək. Çünki yoluxma intensivliyi orta-yüksək həddədir. Bu dalğanı biz keçməliyik.